Salam əziz Xəzər tamaşaçıları, Xəzər TV-nin qarşısında bizi izləyən daimi tamaşaçılar və bugün bizim xüsusi buraxılış üçün yeni qoşulan tamaşaçılar. Hər kəsi salamlayıram. Bugün bizim xüsusi buraxılışımız var, çünki bizim bugün bayramımızdır. Bugün bayram əhvalı, ruhiyyəli sizlərin qarşısına gəlmişik. Belə bir deyim var, ordun varsa yurdun var. Həqiqətən də nə qədər gözəl deyilib. Bugünləri silahlı qüvvələrin günüdür. Bugün silahlı qüvvələrin yaranmasının 102-ci il dönümünü biz qeyd edirik. Mən əskərlərimizi, çavuşlarımızı, zabitlərimizi, hər kəsi təbrik edirəm. Bu şərəfli, bu qürurlu işlərində onlara uğurlar arzu edirəm və öz təşəkkürümü bildirirəm. Komandamız adından təşəkkürümü bildirirəm ki, vətənin keşiyində belə ləyaqətlə, belə qürurla durublar. Və bizim Azərbaycanın ordusu ildən ilə daha da güclənir və bizim inanın ən gözəl günümüz hələ də irəlidədir, o bizim zəfər günümüz olacaq və buna çox az qalıb, biz buna tam əminliklə inanırıq və gözləyirik o günü. Bugün xüsusi buraxılışımıza uyğun olaraq xüsusi də qonaqlarım var. Bizim dəyərli hərbiçi həkimlərimizi dəvət etmişik. Mövzumuza keçməmişdən öncə, amma əziz tamaşaçılar, əziz vətəndaşlar, dəyərli bizi izləyən hər kəs, yenə də həycanlıyıq, yenə də hər gün olduğu kimi bunu deyirik və yenə də məsuliyyətsizlikləri görürük, ətrafda maska taxmayanları görürük, inanmayanları görürük. İnanın, COVID-19 var və getdikcə çox yaxınlaşır. Hər kəs artıq bunu ətrafında hiss edir, yaxınlarında bu xəstələri hiss edir. Mütləq nə etməliyik? Məsafə saxlamalıyıq, əllərimizi yumalıyıq, ictimai nəqliyyatdan az-az istifadə etməliyik, lazım olduqda ümumiyyətlə istifadə etməməli, sərt karantin qaydalarına əməl etməliyik və əllərimizi tez-tez yumalıyıq. İnanın, biz birlikdə güclüyük. Hər kəs buna rəayət etsə, çox gözəl nəticələr olacaq. İnşallah yoluxmaların sayı azalacaq. Bu statistik göstəriciləri siz nəzərinizə çatdırmaq istərdim. Azərbaycan Respublikasının ərazisində COVID-19 ilə bağlı dünən 25 iyun 2020-ci il tarixində olan vəziyyət, yoluxanların sayı 547, sağlanların sayı 291 və ölüm sayı 6 olmuşdur. Ümumi yoluxanların sayı 14852, ümumi sağlanların sayı 8059 və ümumi ölüm sayı 189-dur. Belə, ümumiyyətlə, qonaqlarımı istəyirəm artıq təqdim edim və söhbətimizə keçək. Çox maraqlı söhbətimiz olacaq, mən buna əminəm. Silahlı Qüvvələrin Baş Klinik Hospitalının Otolaringologiya Bölməsinin rəisi, tibbi xidmət polkovnik leytinan doktor Elnur Ələk Əkbərov, xoş gəlmişsiniz. Və Silahlı Qüvvələr Baş Klinik Hospitalının Kardiologiya Bölməsinin rəisi, tibbi xidmət polkovnik leytinan doktor Səməd Səmədli, siz də xoş gəlmişsiniz. Demək istərdim ki, hər iki həkimimiz Gülhanə Hərbi Tibb Akademiyasına ixtisaslaşmış mütəxəssislərdir. Mən oxuyanda çətinlik çəkdim. Yəni, bir balaca ola bilər ki, hər şey çalışdım, düz oxuyum. Necəsiz? Ümumiyyətlə, sizin giriş etməmişdən öncə deyim ki, hərbiçi olmaq özü bir qürurdur, amma hərbiçinin hərbi həkim olmaq, mən bilirəm, qürur və məsuliyyət, bilmirəm, iki qatdır normal həkimlə, çünki normal həkimin də məsuliyyəti var. Amma sizin o vətən uğrunda döyüşən əskərin həyatını xidmət qorumaq, saxlamaq, həm məsuliyyəti də, həm də sizin həyat tərziniz daha fərqlidir, normal həkim həyat tərzi kimi deyil və sizin bu peşəni seçməkdə mən əminəm ki, vətənə olan sevgi, məsuliyyət, bax, bunun nəticəsində siz bu peşəni seçmişsiniz. Ümumiyyətlə, xoş gəlmişsiniz deyirəm, bayramınızı bir daha təbrik edirəm. Və istərdim, bax, birinci elə Səməd doktor sizdən başlayaq. Necə oldu ki, hərbi həkim oldunuz? Çox sağ olun, təşəkkür edirəm belə bir veriliş hazırladığınız üçün. Əvvəlcə bütün silahdaşlarımızı, silahlı qüvvələrimizi və eyni zamanda bütün Azərbaycanımızı bu gözəl bayramımız münasibəti ilə təbrik edirəm. Bu sadəcə bizim deyil, hamımızın bayramıdır, bütün ölkəmizin bayramıdır. İnşallah qələbə sədaları ilə bayramımızı qeyd edəcəyik. Əlbəttə, hərbi həkimlik çətin və şərəfli bir peşədir. Bu sənəti seçməkdə eyni vaxtda iki sənəti seçmiş oluruq. Həm hərbini, həm həkimliyi. İkisi də ciddi nizam-intizam tələb edən bir sahədir. Yəni, hərbi həkim demək nə deməkdir? Hərbi təhsil alıb tibbi mövqə tutan bir əskər, bir hərbçi deməkdir. Bizim işimiz çox ciddi və eyni vaxtda çox şərəf duyduğumuz
bir sənətdir. Niyə bu sənəti seçdik? Çünki əlbəttə ki, tarixin gedişatına da baxarsaq, bizim dövrümüz elə bir dövrə təsadüf etdi ki, həm müstəqillik dövrü, həm azadlıq, həm torpaqlarımızın işğal altında olması əlbəttə ki, bizim vətənpərvəri ruhumuzu 1000 qat artırdı. Və əlbəttə ki, mən həkim olmaq istəyirdim. Amma o anda artıq adi həkim deyil, hərbi həkim olmağa qərar verdim. Yəni, çünki elə və belə mən bu fəaliyyətimi bir yerdə göstərmək məcburiyyətindeydim. Ona görə bu sənəti seçdim və sevinirəm ki, bu sənətdə də uğurla addımlayıram və ordumuza, silahdaşlarımıza xidmətini göstərəm, sağlamlarını keçindeyim. Çox təşəkkür edirəm. Elnur doktor, sizdə ailədə hərbiçi var idi, yaxşı, siz necə gəldiniz bu? Əslində, mən də ölkə fürsətdən istifadə edib həm sizin günahım, həm Xəzər TV-nin kollektivi rəhbərliyinə bu bayram günümüzə bu qədər önəm verdiyi üçün minnətdarlığımı bildirmək istəyirəm. Bu bizim üçün nə qədər bayram günüdürsə, millətimiz üçün, xalqımız üçün də bu qədər önəmli bir gündür. Təşəkkür edirəm bundan dolayı. İkinci növbədə silahlı qüvvələrin, Azərbaycan Respublikası silahlı qüvvələrin bütün heyətini, zabit və gizir heyətini, əskər heyətini bu bayram münasibəti ilə təbrik eləmək istəyirəm. Hər kəsə uğurlar arzu edirəm. Təbii ki, Zəfər bayramını qeyd etmək arzusuyla yaşayırıq. İnşallah. İnşallah biz o gün qismət olacaq. Peşəmiz eynən 14-15 yaşlarında həkim olmaq arzusuydu. Təsadüf belə gətirdi ki, 2000-ci ildə Ulu Öndərimiz, rəhmətli Heydər Əliyev cənablarının imzaladığı bir qərara görə Tibb Universitetinin nəzərində hərbi tibb fakültəsi açıldı. Bu fakültənin birinci buraxılışına daxil olmaq qisməti bizə nəsib oldu. Bununla da fəxr yaşayıram, fəxr qürur duyuram. Bu qisməti, bu yolun açılması fərqli bir uğurlara yol açdı mənim üçün. Və hərbi həkim olmaq bu həqiqətən bir prerogativə çevrildi. Şükürlər olsun ki, arzumuz həyata keçdi. Həm hərbi həkim kimi məzun olduq, həm ixtisasımızı püxtələşdirib daha dar çərçivədə də məşğul olmağa hal-hazırda müvəffəq olduq və varlığımızla orduya, millətimizə faydalı olmağa çalışırıq. Çox təşəkkür edirəm. Həqiqətən, bax, siz danışırsınız, mən çox duyğulanıram. Yəni, bu həm həkim olma və bura hərbiyə getmək bu ciddi bir qərardır və bu düşünülmüş nə qədər məhəbbət olmalıdır ki, siz bu qərarı vermişsiniz. Təşəkkür edirəm sizlərə, bilavasitə öz adımdan təşəkkür edirəm. Baxın, vəziyyət belədir ki, biz həkimlər daha çox həyəcan keçirdirik və ətrafı hər gün maarifləndirmək istəyirik. Artıq ictimai maarifləndirmədən çox artıq ictimai qınağa keçməyə başlamışam. Şəxsən mən özüm. Çünki insanlar çox məsuliyyətsiz yanaşırlar və bu COVID-19-un pandemiyası dövründə xəstəliyin yayılması bizi narahat edir. Mən bilmək istərdim, bax, hərbidə ümumiyyətlə bu COVID-19-un necə qabağını almağa, bilirəm ki, sizdə çox ciddidir, daha hər kəs, o hərbiçi daha intizamlı olur, məsuliyyətli olur. Yəni, nələr edirsiniz? Əvvəlcə, ilk başda bayaq sizin də verilişin başında qeyd etdiyiniz kimi bütün insanlarımızı bu mövzuda ciddiyyətli olmağa çağırıram. Hər kəs artıq bu virusun varlığını qəbul etsin. Sadəcə bu xəstəliyin üstəsindən birlikdə, güc birliklə öhdəsindən gələ bilərik, inşallah da gələcək. Ordu əlbəttə ki, hamımızın kompakt yaşadığı, ən çox insanların kompakt yaşadığı bir yerdir. Əlbəttə ki, infeksiyanın yoluxuculuğun çox ola biləcəyi, ehtimal olaraq, statistik olaraq çox ola biləcəyi yerdir. Amma bunu da nəzərə almaq lazımdır ki, Ali Baş Komandanımızın sayəsi nəticəsində, səyləri qayğısı nəticəsində Azərbaycan ordusu güclü bir ordudur. Güclü ordu, güclü Azərbaycan deməkdir və onun sayəsində güclü tibb müəssisələrimiz də hərbidə, hərbi qospitallarımız hal-hazırda fəaliyyət göstərməkdədir, yüksək səviyyədə fəaliyyət göstərməkdədir. Və yüksək peşəkar mütəxəssislər burada öz işlərini görməkdir. Buna görə də Ali Baş Komandanlığın qərarı ilə hər kəsdən əvvəl burada tədbirlər tətbiq olunmağa başlandı. Əlbəttə ki, burada olunacaq şeylər nədir? Temperaturları ölçmək, ən bütün müayinələrə aparmaq və müəyyən o dediyimiz, təşkilatımız, hər kəsə məsləhət gördüyümüz önləmləri etmək. Və bunların nəticəsində hal-hazırda müqayisədə baxarsaq, orduda hal-hazırda həqiqətən də çox az səviyyədədir və bunun öhdəsindən çox keçən dəfə Müdafiə Nazirimizin qeyd etdiyi kimi də
Yəni ki, bir əlin barmağının sayını keçməməkdə və burada ciddi işlər görülməkdədir. Və hal-hazırda da belə deyim ki, bu göstəricilərimiz ən yüksək səviyyədədir. Sağlamlığımız digər müəssisələrə görə daha yüksəkdir. Daha yüksəkdir. Məsələn, sizdə öz şöbənizdə və bu tədbirlər necə aparılır, necə nəzarət edirsiniz? Ümumiyyətlə, Günay xanım, vəziyyət belədir ki, ordu ümumi cəmiyyətdən bir addım öndə olmaq məcburiyyətindədir. Biraz əvvəl Səməd doktorun söylədiyi kimi daha kompakt iş və həyat şəraitindəyik. Bundan irəli gələrək, Dünya Sağlamlıq Təşkilatının mövcud pandemiyasını elan etdiyi andan etibarən, hələ Azərbaycanda bu virus sporadik olaraq tək-tük rastlandığı andan etibarən, ordu ciddi fəaliyyətə keçdi. Ordunun tibb xidmətinin təşkil elədiyi qabaqlayıcı tədbirlər sayəsində xəstələnmənin, yəni bu mövcud virusa xəstələnmənin epidemioloji durumu araşdırılaraq müvafiq tədbirlərə əl atıldı. Bunlar cəmiyyətdə, hələ də mülki cəmiyyətdə təcrid qaydalarına əməl etmədikləri halda orduda bu olduqca ciddi qəbul olundu. Bəli, həm əskər heyəti, həm zabit heyəti arasında məhdudlaşdırıcı tədbirlər həyata keçirildi. Kontaktlar, əhali ilə kontakt maksimum azaldıldı ki, orduda bu yoluxma ordunun döyüş hazırlığını pozmasın deyə. Bildiyiniz kimi cəmiyyətdə xəstəlik sadəcə koronavirus deyil, ümumiyyətlə infeksion xəstəliklər var, iltihabi xəstəliklər var və bu koronavirus ordunu sıradan çıxarmasın, döyüş hazırlığını daim lazım olduğu səviyyədə saxlasın deyə qabaqlayıcı tədbirlər mühüm rol oynayır. Bu tədbirlərin nəticəsidir ki, hal-hazırda ordu öz döyüş qabiliyyətini saxlamaqdadır. Gördüyünüz kimi təlimlərimiz davam edir. Bu epidemiyaya baxmayaraq bizim elə tədbirlər var, cari tədbirlər var ki, həm tibbi, həm ümumi qoşun tədbirlər var ki, onların hamısı həyata keçirilməkdədir və bunun da həyata keçirilməsi insan resursu hesabınadır. Bölmə işlərimizdə təbii ki, burada da müəyyən məhdudlaşdırıcı tədbirlər görülür. Bunların hər birini açıqlamaq təbii ki, düzgün deyil. Amma bilin ki, hal-hazırda, məsələn, biz öz payımıza danışsaq, bizim xidmətdə belə bir axsaqlığımız yoxdur. Öz işimizə davam edirik. Bütün təcrü və təxirə salınmaz tədbirlər ümumi tibbi olaraq həyata keçirilməkdədir. Çox təşəkkür edirəm. Amma əskərlərin bir tədbir də, mən əgər səhv bilmirəmsə, əskərlərin valideynlərlə görüşmə məhdudiyyəti var. Var və ya ümumiyyətlə dayandırılıb. Bu haqda deyərdir. Bayaq dedim, biraz əvvəl Elnur həkimin qeyd etdiyi kimi məhdudlaşdırıcı tədbirləri biz daha öncədən başladıq. Əlbəttə ki, bu işlərin başında birinci valideynlərlə görüşü dayandırmaq. Yəni ki, bu çox bir yerində qərar oldu və şükür olsun, valideynlərimiz də bizləri başa düşdülər, anlayışla qarşıladılar və ciddi şəkildə kontaktın qabağı alındı. Yəni ki, burada belə bir şey yoxdur, burada ciddi mənada bizim əskərimiz bizim canımızdır, bizim başımızın tacıdır və onun sağlamlığının keşiyində durmaq bizim borcumuzdur və biz bu tədbirləri almağa məcbur idik və vaxtında da olan tədbirlər nəticəsində bunun önünə keçmiş olduq. Və həkimlər arasında da yəqin ki, bu qaydalara riayət olunur da sizlər? Təbii ki, bir mənalı şəkildə bizim həkim kontingentimiz var ki, onlar infeksion xəstəliklərlə daha yaxından təmasda olurlar. Onların öz izolyasiya edici tədbirləri həyata keçirilir. Yəni, bütün tədbirlərin mahiyyəti şəxsi heyətin sağlamlığını qoruyub saxlamağa yönəlidir. Və bu mənada valideynlərlə görüş bu nə deməkdir? Bu, ordunun cəmiyyətlə sıx təmasda olması deməkdir. Biri bir kənddən, biri bir şəhərdən, biri alış-veriş mərkəzindən, bir digəri hər hansı bir sanitar vəziyyəti fərqli olan durumlardan, yerlərdən gəlməkdə olduğu üçün bu tədbirlər sadəcə olaraq hərbi qulluqçumuzun sağlamlığının qorunmasına yönəlidir. Və bu anlamda öz müsbət təsirini göstərmiş tədbirdir. Nə qədər kənardan biraz məhdudlaşdırıcı olaraq, insanı mənəvi olaraq incidən olsa belə, öz səmərəsini vermiş tədbirlərdir. Təşəkkür edirəm. Səməd doktor, bir məqam var. Baxın, indi uşaqlar kimisə 18 yaşında əskər gedir və ya ki, daha erkən olmur da, elə 18 yaşında və ya ali məktəbi bitirdikdən sonra gedirlər. Ümumiyyətlə, bax, bu kontingent deyirsiniz də, indi bunlarla siz işləyirsiniz. Ürək problemləri nələr aşkar olunur, hansı ki gözdən qaçıb əskərliyə qədər? Bayaq bir şey vurguladım. Güclü ordu, güclü Azərbaycan. Ordumuzun güclü olmaq üçün əlbəttə ki, sağlamlığın da güclü olması lazımdır. Onun üçün biz birinci olaraq, həkim olaraq, biz ordumuzun sağlamlığını və sağlam insanların
orduda xidmətini təmin etmək məcburiyyətindəyik. Ona görə ilk başta təbii ki, bu hələ müraciət vaxtı artıq proseslər başlayır. Burada əlbəttə ki, sağlamlığa yararsız olanlar, anadan gəlmə qüsurları olanlar əlbəttə ordudan orduya uyğun görülmür və hərbi xidmətə çağırılmır. İndi əlbəttə ki, ordu uzun bir estafetdir, müddətli və ya müddətsiz. Əskərlərimiz 18 ay xidmət etməkdə, ali hərbi təhsil alanlar 1 il 12 ay və zabit gizir heyəti 20 ilə qədər həyatının haradasa yarısını mı deyək, tamamını mı deyək. Çünki hərbiçi olan ömür boyu hərbiçi kimi yaşayır və bu işə həsr edir. Əlbəttə ki, bunları orduya qəbul edərkən bizim bütün sadəcə ürək deyil, bütün ixtisaslardan, müayinələrdən keçir və burada sağlam kontingenti qəbul etməyə çalışırıq. Əlbəttə ki, bəzi əsasən gənclərdə gördüyümüz şey aritmiyalar olur. Niyə? Aritmiyaların gizli və manifest edilmiş göz qabağında olan formaları var. Gizlini təyin etmək dünyanın heç bir yerində qeyri-mümkündür. O anda əlbəttə sonradan ortaya çıxıb bir uza verənlər şikayət nəticəsində olanlar olur. Onlara lazımı müdaxilə olunur. Digər isə uzun müddətli xidmət edənlərə, zabit, gizir heyəti dediyimiz onlarda isə xidmət müddəti boyunda əlbəttə ki, insanlıq yaşayırıq, müəyyən xəstəliklər ortaya çıxıblar. Bunlarda nələr var? Hipertoniya, yüksək təzyiq, ürəyin işimi xəstəlikləri, əlbəttə yaş irərlədikcə kəskin infarkt, yenə aritmiyalar bunların bərabərində və ya belə deyim, infeksiyon xəstəliklər nəticəsində hal-hazırdakı günümüzdə bu öz qüvvəsini qurur. Miokardit dediyimiz ürək əzələsinin iltihabı. Bunlarla rastlaşa bilirik. Və bizim əsas ürək xəstəliklərində bir çox xəstəliklərlə qarşılaşırıq, amma ən çox qarşılaşdığımız xəstəliklər bunlardır ürək olaraq. Aritmiyalar, gənclərdə daha... Gənclərdə daha çoxdur. Müəyyən bir yaşdan sonra əsasən işemik fon dediyimiz, yəni ürək damarına, taj damarına tutulması nəticəsində, ürəkdə baş verən proseslər nəticəsində olur. Amma gənclərdə isə heç bir şeyə bağlı olmadan anadan gəlmə və ya sonradan yaranan aritmiyaları görürük. Sizə bir sual verim, keçim Elnur doktoru. Anadan gəlmə, hansı xəstəliklər, ürək problemləri olanda artıq hərbi xidmətə yararsız hesab olunur? Anadan gəlmə qüsur dediyimiz geniş bir məfhumdur, çox bir məfhumdur. Yəni, daha çox rast gəlmə. Daha çox, belə deyim, anadan gəlmə qüsurlar böyük və kiçik qan dövranının bir-birinə qarışdığı, qulaq arası çəpər və mədəcəklər arası çəpər defektlər ki, daha böyük defektlər uşaq vaxtı artıq körpə vaxtı aşkar olunur onsuz da. Yəni ki, əsasən bir gözdən qaçan məsələlər bunlardır. Bir də əsasən bu ürək qapaqcıqlarının stenozu dediyimiz daralması və ya orada regurgitasiya, geriyə doğru qaçış. Bunlar əlbəttə ki, hərbi ilə əks göstərişdə uyğun gəlmir. Hətta özü çox həvəslə istəsə hərbiyə geçsin. Və əli müraciətlər də çox istəyənlər olur. Hətta görürəm, vətənpərvir o hisslə yaxınlaşır, amma ki, artıq sağlamlığı ona icazə vermədiyi üçün biz artıq vəziyyəti ona izah edərək yox deyirik. Mən də çox görürəm, yüksək miyopiyalı, zəif, göz zəifli olan uşaqlar və artıq deyəndə ki, bunu artıq qərar veriləcəyi, hərbiyə yararsa ola bilər. Onlar o qədər həvəslidir. Mən onu hiss edirəm ki, gənclər hamısı istəyir hərbiyə. Bu çox yaxşı, hal-hazırda aparılan yüksək hərbi vətənpərvərlik təhsili verilişləri olsun, proqramlar nəticəsində həqiqətən də gənclərimiz də bu his çox yüksək səviyyədədir və bu da bizi əlbəttə ki, sevindirir. Elnur doktor, sizdə hansı xəstəliklər daha çox rast gəlinir və hansı xəstəliklərlə gələnləri anadan gəlmə və ya qazanılmış əks göstərişdir hərbiyə? Sualınız üçün minnətdaram. Deməli, burada vəziyyət belədir. Qulaq-burun-boğaz xəstəliklərindən ən çox orta və daxili qulaq xəstəlikləri hərbi xidmətə məhdudiyyətlər və maniçilik törədə bilər. Bu baxımdan hərbi həkim komissiyasından ilkin olaraq keçən çağırışçı vətəndaş, mülki vətəndaş bu mərhələdə artıq ələnir, yəni xidmətə çağırılmır. Xatırlatmaqda fayda var ki, orta qulaq və daxili qulaq xroniki xəstəlikləri sosial problemdən irəli gələn xəstəliklərdir, sosial durumdan irəli gələn xəstəliklərdir. Bu, gizli bir fakt deyil. Və son dövrdə, son 15 ildə hətta deyə bilərəm, millətimizin, xalqımızın rifah səviyyəsi yüksəldiyi üçün, sosial durumu çox daha yaxşılaşdığı üçün bu xəstəliklərin rastlanma ehtimalı olduqca azdır. Əvvəllər, mən hələ xatırlayıram tələbə dövründə,
bu xəstələri bizə göstərə bilirdilərsə, indi belə bir xəstəni aşkarlamaq olduqca çətindir. Bu reallıqdır və bu anlamda bizim işimiz asanlaşır. Yəni, hərbi xidmətə gələn çağırışçı artıq bizim baxımdan, qulaq-burun-boğaz baxımdan əksər hallarda tam sağlam gəlir. Bəli, belə diaqnozlar var ki, bunlar müəyyən məhdudiyyətlər yaradır. Belə diaqnozlar var ki, bunlar hərbi xidmətə maniçilik törədmir. Yəni, orduda xidmət edən ideal sağlam insan deyil. Bu, orta statistik Azərbaycan vətəndaşıdır. Və bu baxımdan bəzən narazılıqlar olur ki, övladımız xəstədir deyə. Halbuki, bəzi diaqnozlar hərbi xidmətə heç bir maniçilik törədmir və xidmət edə bilirlər. Burada heç bir problem yoxdur. Amma xidmət dövründə patologiyalar aşkarlanır ki, təcili, təxirə salınmaz müdaxilə tələb edən və yaxud planlı müdaxilələr, məsələn, hərbi qulluqçudur, 18 yaşında hərbi xidmətə çağırılıb, 14 yaşından burunara kəsməsində əyriliyi var, tənəffüs problemi var. Heç mülki həyatda əməliyyat olunmayıb, biz o adamları əməliyyat növbəsinə götürərək əməliyyatlarını icra edirik və ordu tam tərsində sağlam bir vətəndaşı geri qaytarır. Nəticə itibarilə orduda mümkün olduğu qədər maksimum sağlam insanlar xidmət eləməlidir və bu bizim vətəndaşlıq borcumuzdur. Bu borcu kimsə bir ilə, kimsə il yarıma, kimsə də 20 ilə verir. Elnur doktor, rinoplastika hərbiyə əks göstərişdir hərbi xidmətə? Ümumiyyətlə, istənilən əməliyyat fiziologiyanı pozmadığı müddət ərzində hərbi xidmətə əks göstəriş deyil. Hər hansı bir çağırışçı nə vaxtsa rinoplastika olubsa, amma burun fiziologiyası pozulmayıbsa, yəni tənəffüs, qoxu bilmə, burunun rezonator funksiyası pozulmayıbsa, bu halda hərbi xidmətə tam yararlı sayılır. Təbii ki, əməliyyatdan sonra ən az 3 ay keçmək şərti ilə. 3 ay keçir və sonra... Ondan sonra xidmətə yararlıdır. Deməli, biz də bilirik ki, hər şey indi daha çox iyi bilmə, dad bilməni, bu bütün virus xəstəliyində ola bilər. Yəni, bu nervus olfaktorus dediyimiz bu qoxu sinirinin pozulmasıdır. Amma COVID-in də bir əlaməti iyi bilmə, qoxu bilmə, dad bilmənin itməsidir. Bu, ümumiyyətlə, nə ilə əlaqələndirirsiniz ki, sırf COVID-19-da çox xarakterikdir. Yəni, digər qriplərdə necə olur bu gedişatı? Öncəliklə bunu söyləyim, çox aktual mövzudur. Qoxu bilmə, dad bilmə, bunlar bir-birinə bağlı hisslərdir və bütün canlı aləmdə olan hisslərdir. Bizim həyat komfortumuzu, qidalanma zövqümüzü, sağ qalmağımızı, yəni canlıların sağ qalmasını təmin edən funksiyalardan biridir, hisslərdən biridir. Mövzu çox aktualdır bu səbəbdən ki, koronavirus özü respirator virus qruplarına aid olduğu üçün tənəffüs orqanlarının zədələnməsi ilə təzahür edir. Və tənəffüs orqanlarının, üst tənəffüsü orqanlarının zədələnməsi, burun boşluğu, burun ətrafı ciblərin zədələnməsi əlamətlərindən biri də qoxu bilmənin itməsidir. Dad bilmə sıx bir şəkildə qoxu bilməyə bağlı bir funksiyadır və qoxu bilməmiz pozulduqda dad bilməmiz də pozulur. Qoxu bilmə pozulma dərəcəsi anasmiya, hipasmiya şəklində, yəni azalma və ya tam aradan qalxması şəklində təzahür etsə də belə düşünmək lazımdır. Biraz əvvəl söylədiyim ki, tənəffüs sisteminin, üst tənəffüs orqanlarının digər iltihabi durumları da qoxu bilməni pozur. Bu zaten cəmiyyətimizdə var. Hal-hazırda koronavirustan irəli gələrək əlavə bir kütlə əmələ gəlib. Və bu səbəbdən qoxu bilmə pozulması ilə təzahür edən halların sayı çoxalıb. Bu da əhali arasında bir təşviş oyadır. Hər qoxu bilmə, dad bilmə pozulması koronavirus infeksiyası deyil. Və hər koronavirus faktı da qoxu bilmə və dad bilmə ilə təzahür etmir. Eşitdiyimiz kimi əhali arasında heç bir simptomları olmayan koronavirus pasiyentləri də var, hansında ki, PCR müayənəsi müsbət çıxır və tam tərsi bütün kliniki təzahürlər olmaqla alt tənəfüs yollarından öskürək, təngi nəfəsli filan olan patientlər var ki, onlarda da dad bilmə, qoxu bilmə pozulmayıb. Yəni, bu xarakter əlamət olmamaqla bərabər diqqət çəkici əlamətdir və xüsusi diqqət ayrılır bu məsələyə. Yəni, hər kəs ətir filan iyiləməklə baxmaq istəyir ki, qoxu bilmə pozulub, pozulmayıb, amma bu bir diagnostik test deyil əslində. Deyil, yox.
Yani diagnostik karakter alameti deyil. Bəli, bəli. Amma neçə faiz idi orada? Ortalama olarak ədəbiyyat müxtəlifliyi göstərir. İndi daha dəqiq statistik məlumatlar hər halda bəlkə də bir, bir il, iki il sonra çıxacaq. Çünki bu pandemiya dövrü hələ də davam edir. Amma hələ sıx rast gəlinən simptomlar arasındadır. Bəli, sıx rast gəlinən. 25-30 faizə, ən son araşdırmalar 25-30 faizə qədər əlamətin patognomonik olduğunu göstərir. Çox təşəkkür edirəm. Səməd doktor, COVID-19-un ürək xəstəliyi, hipertaniyası olan şəkər xəstələri, bunlara daha həssasla yanaşırıq. Bu haqda məlumat verərdiniz? İndi bilinən bir şeydir. Bəvət, artıq 6-7 aydır bu xəstəliklə mübarizə aparırıq. Bütün dünya əhalisi olaraq belə deyək. Əlbəttə ki, görünən olur ki, xroniki xəstəliklər olan xəstələr bu xəstəliyi daha ağır şəkildə keçirir. Və bunların başında da mən deyirdim, birinci hipertoniya gəlir. Ondan sonra böyrək çatışmamazlıqları olsun, ürək çatışmamazlıqları və bunlar niyə təzyiq xəstələri, mən xüsusilə xəstələrimdə də bunu vurğulayıram. Çünki uzun müddətli təzyiq xəstə ilə müalicə alan xəstələrdə damarın elastikliyi itir və sərtləşmə əmələ gəlir. Və düşünürsək ki, bu damarlar kapilyar səviyyəsinə qədər bütün toxumalarımıza gedir və bu da respirator bir xəstəlik olduğuna görə alveollara qədər o ağciyərdə qaz alışverişinin oksijen alışverişinin olduğu yerə qədər gedir və məlumdur ki, orada damar sərtliyi olduğu üçün bu xəstəlikdə də tromboza meyilli olduğu üçün tromblaşma və ciddi şəkildə ağciyər fəsadları ilə üz-üzə qalırıq. Ona görə və ürəkdə başqa bir, bunlar əlbəttə ki, xroniki xəstəliklərdir, amma sonradan hansı xəstəlikləri yarada bilir? Əsasən, miokardit dediyimiz ürək əzələsinin iltihabı ilə qarşı və fulminant dediyimiz geniş, çox ağır bir ürək və miokardit xəstəliklə qarşı-qarşıya qalırıq. Çünki miokardit xəstəliyinin müxtəlif növləri var, bakteriya qarşı, virusa qarşı heç sevmədiyimiz növü virusdur və özəlliklə hal-hazırda COVID-19 miokarditi və ondan belə deyim ki, əfsuslar olsun ki, sağalma çox az saydadır istatistik olaraq. Bunların xaricində tromboza meyilliyi artdığı üçün insanlarda təkrar araşdırmalar göstərir ki, kəskin infarktlara meyilliyi də artır və eyni vaxtda əsasən bizim gördüyümüz indiyə kimi infarkt 3 tac damarı əsasən deyək, birinin tutulması nəticəsində və onunla yanaşı gedən bir şaxənin. Amma burada bir neçə şaxənin tutulduğu bu müddətdə bir neçə tac damarının eyni vaxtda tromboza ilə qarşılaşdığı bir neçə xəstəliklər görürük. Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, qısa bir reklam fasiləsindən sonra yenidən efirdə olacaq. İkinci hissəmiz daha maraqlı olacaq, hətta musiqili qonağımız da olacaq. Ona görə bizi izləyin. Hörmətli tamaşaçılar, qısa reklam fasiləsindən sonra yenidən efirdəyik. Həkim işinə baxdığınız üçün sizlərə təşəkkür edirəm. Həkim işinə Brizel Göz Klinikasının sponsorluğu ilə baxırsınız. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texniki avadanlıqlarla təchiz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahi əməliyyatları həyata keçirir. Kataraktan istənilən növü iynəsiz, ağrısız ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və LASIK üsulları ilə cəmi 7 saniyə eynəkdən ömürlük qurtula bilərsiniz. Glaukoma, çəp gözlüyü, keratokonus, blefaroplastika, ptoz əməliyyatları həyata keçirilir. Diabetik retinopatiya və digər göz dibi xəstəliklərinin diaqnostika və müalicəsi uğurla həyata keçirilir. Ünvan Bakı şəhəri Maqsud Əlizadə 46, telefonlar 012 541 1900, 055 551 2400, Instagram Brizel alt xətt klinik. Hörmətli tamaşaçılar, mövzumuza davam etməmişdən öncə istəyirəm yenə müraciət edim və ictimai qınağa keçim ki, inanmayanlar artıq inansınlar, yoluxmaların sayının artmağı bizləri çox narahat edir. Həm həkimləri, hər kəsi narahat edir və biz özümüzə görə, yaxınlarımıza və sizlərə görə çox narahatıq. Ona görə mütləq olaraq sosial məsafə qaydalarına əməl edin, karantin rejiminə əməl edin, maska taxın və əllərinizi tez-tez yuyun və statistikanı sizin nəzərinizə çatdırmaq istərdim.
COVID-19 ile bağlı dünən 25 iyun 2020-ci il tarixinə olan vəziyyət, yolxanların sayı 547, sağlanların sayı 291, ölüm sayı 6, ümumi yolxanların sayı 14852, ümumi sağlanların sayı 8059, ümumi ölüm sayı 180. Ehtiyatlı olun və bizlərə yardımcı olun, həkimlərə köməklik göstərin. Mövzumuz bugünləri bilirsiniz ki, bayram buraxılışımızdır və Silahlı Qüvvələr günüdür. 102-ci il dönümünü qeyd edirik və bizim hərbi həkimlərimiz var. Və sualımı Səməd doktordan başlamaq istərdim. Ümumiyyətlə, baxın, bu pandemiya ərəfəsində ruh, ümumiyyətlə, əskərlərin psixoloji durumu, belə motivasiyalı olmalıdırlar, çox ruh olmalı və həmçində həkimlərin və hərbi həkimlərdə vəziyyət necədir? Bax, bu elə pandemiya ərəfəsində. Əlbəttə ki, ordu dövlətin ən böyük güc qüvvəsidir və hər zaman öndə getməlidir, sağlam olmalıdır. Burada əlbəttə ki, sağlamlıq deyirkən sadəcə bədəni sağlamlıq deyil, psixoloji sağlamlıqdan da söz gedir. Burada əlbəttə ki, komanda heyətin üzərinə bir vəzifə düşməklə bərabər, eyni vaxtda həkimlərin də, həkim psixoloqların üzərinə də böyük bir iş düşür. Əlbəttə ki, sağlam olan bədəndə sağlam ruh olar deyimindən yola çıxarsaq. Biraz əvvəl proqramın birinci hissəsində qeyd etdiyimiz kimi, burada alınan önləmlərlə ordumuzda bu xəstəliyi çox az önünə keçmiş hazırda məhdudiyyətlər, təcridlər tətbiq olunmaqla. Əlbəttə ki, bunun yanında artıq sadəcə əskərlər əlbəttə ki, bütün məsafələr qorunaraq onları şuurlandırmaq, bilinçləndirmək, bu mövzuda məlumatlandırmaq işləri də həkim olaraq bizlərin üstünə düşür və bu mövzuda həm bizim mərkəzi xəstəxanalarda, hospitallarda və periferilərdə bu tapşırıqlar doğrultusunda bütün şəxsi heyətlərlə görüşlər keçirilir və bu mövzuda onlar məlumatlandırılır və psixoloji səviyyəsi ən üstdə bu xəstəlikdən qorxmamalarını, amma tədbirlərini görmələrini, bu xəstəliklərdən uzaq qalmalarını və beləcə bu xəstəliyi əgər tədbir görərsək deyilən qayda qanunlara əməl edərsək, bu xəstəyə yoluxma dərəcəsinin çox az olacağını qeyd edirik və əlbəttə ki, istərsiniz bu mövzuda məlumatı olmayan, indi belə düşünək ki, müddətdə, yəni əskərlər mülküdən gələn əskərlərdir, istər-istəməz bu mövzuda məlumatlar olmayan insanlardır, bu mövzuda onları eyni vaxtda məlumatlanaraq bir toplum vəzifəsi işini yerinə gətirmiş də oluruq və eyni vaxtda onları məlumatlandırmaqla digərlərini də məlumatlandırmış oluruq. Bu şəkildə bu məlumatları əldə edən əskərlərimiz, şəxsiyyətimiz əlbəttə ki, deyilənlərə əməl edərək sağlamlıq səviyyələri və psixoloji cəhətdən ruh yüksəkliyi ilə xidmətlərinə davam etməkdədir. Bizim olduğumuz əlbəttə ki, həkim olaraq etdiyimiz sağlamlıq işləri fərqli, bir də ki, psixoloji. Əlbəttə ki, burada bizim ordumuzun bizə şəxsi heyət üzrə komandir heyəti də bizə dəstək verməkdə və bu işi birlikdə yürütməkdəyik. Əslində, çox çətin məqamdır. Bu çətin dövrdə uşaqlar, məsələn, əskərlər, valideynləri yoxdur və xəstə özləri narahat hiss etdikdə həkimin üzərində çox böyük sizlərin üzərindən yük düşür ki, həm valideyn kimi onları təsəlli etməlisiniz, həm həkim kimi professional yanaşma edirsiniz. Çox təşəkkür edirəm. Elnur doktor, sizdə hərbi hospitalda sizlərin ixtisasından əlavə hansı dar ixtisaslar fəaliyyət göstərir, əskərlərimizə yardım göstərilir? Ümumiyyətlə, orduda tibb xidməti tibbin bütün sahələri ilə təmsil olunur. Bu tədbirlər, yəni bu mütləqlik daha əvvəlki illərdə nə qədər çətin olsaydı belə, məlum olan sovetlər dağılandan sonra bir kadr problemləri oldu, xüsusilə tibbdə də dar ixtisaslarda öz mənfi təsirini göstərmişdi zamanında. Amma dövlət rəhbərliyi tərəfindən aparılan siyasət nəticəsində bütün ixtisasların meydana gəlməsi və hal-hazırda orduda bunların tamamının təmsil olunması öz nəticəsini verdi. Belə ki, 15-20 il öncə əgər orta statistik olaraq il ərzində xarici dövlətlərə ordu mənsubu hər hansı bir müalicə üçün göndərilirdisə,
Hal-hazırda buna sadece ihtiyaç kalmayıp. Öz sahemizde mesela endoskopik ameliyatlar var ki, kulak-burun-boğaz sahesinden bahsedirəm. Bunlar icra olunmurdu, artık icra olunur. Bunun için lazım olan avadanlıq, lazım olan heyet. Belə bir cerrahi müdaxilələr vardı ki, belə bir diagnostik çətinliklər vardı ki, bunlar son 15-20 ildə öz aktuallığını artık itirib. Yəni biz bunların tamamını həyata keçirə bilirik. Bundan əlavə olaraq hərbi qulluqçularımızdan ziyadə mülkə əhaliyə də xidmət göstərməkdəyik. Və qospitalın imkanları bu anlamda olduqca yüksək səviyyədədir. Təbii ki, birinci pillədə gedən hərbi qulluqçulardır və məhz bu səbəbdən mövcud epidemik şəraitdən irəli gələrək mülki əhaliyə məhduddur xidmətimiz, məhdudlaşdırılıb. Amma düşünürəm ki, epidemiya, pandemiya məsələləri arxa plana keçəndən sonra tədbirlər davam edəcək, xidmət davam edəcək. Bu anlamda qospital, mən deyərdim, regionda mühüm nöqtələrdən birini tutmaqdadır. Yəni, mütəxəssis sayına görə və təcizatına görə. Çox təşəkkür edirəm. Bax, dediniz, hər mülki insanlara xidmət. Ümumiyyətlə, hərbi həkimlə mülki həkim arasında nə fərq var? Biraz əvvəl o söhbətimizin əvvəlində sizin qeyd etdiyiniz bir məqam vardı. Biz həm hərbi and içirik, həm həkim and içirik. Amma ən əsası məncə o daxili, o and var, özü-özünə verdi. Məncə ən vacibi odur. Ən önəmlisi vicdan andıdır. Bəli, vicdan. Yəni, istədiyiniz peşənin öz çətinlikləri var. And içməklə biz bunu sənədləşdiririk müəyyən anlamda. Önəmli olan bu baxımdan vicdan andımızdır. Əgər vicdanımıza sadiq qala biliriksə, əgər vicdanımız qarşısında rahatıqsa, deməli ki, işimizin öhdəsindən gəlirik. Ən əsas məqam odur, rahat olmaq. Təbii ki, çox önəmli bir məqamdır. İndi siz də həkimsiz, bir həkim olaraq üzərimizə düşən vəzifə var. Bir də dövlətin qulluğunda duraraq bir hərbiçi kimi üzərimizə düşən bir borc var. Təbii ki, bunların hər ikisini eyni anda daşımaq bir qədər çətindir. Amma çətinlik, zatən buna biz öncədən bunun şərəfini yaşayaraq bu işə gəlmişik və biz təhsil aldığımız müddətdə belə dəfələrlə vurğulanırdı ki, baxın, bu işin bu çətinlikləri var. Amma bu çətinliklər göz önünə alınaraq bu iş görülür və bu baxımdan hərbi həkimlər yetərincə xidmətini davam etməkdə və artıq müəyyən bir yaş həddinə çatandan sonra ordudan tərxis olmaqdadırlar. Hələ də cavan kadrların yetişdiyi, bu işin davam edildiyi göz önündədir. Hərbi tibb fakültəmiz var, hərbi tibb fakültəsinin hər il məzunları olur. Bunlar yenə də hərbi həkimlərdir, bunlar yenə də şərəflə, vicdanla öz vəzifə borclarını yerinə yetirməkdədirlər. Və bizə ancaq sevinmək qalır ki, bu iş davam olur, ki bu çox önəmli bir işdir və davam da olunmalıdır. Çox təşəkkür edirəm və məncə artıq daha rahat xaricə təhsil almaq üçün getməyə ehtiyacı yoxdur, artıq sizlər buradasınız. Səməd oğlu, bir siz maraqlı nədir? Bax, indi uşaqlar baxır, kimisə valideynin arzusudur ki, evladı hərbiçi həkim olsun, kimisə uşaqlar özləri motivasiyalıdırlar, xalqa xidmət etmək istəyirlər. Onlara sizin tövsiyəviz mi deyim, müraciətiniz, bax, nə olardı? Əlbəttə ki, bayaq verilişin əvvəlində qeyd etdiyimiz kimi bu bir şərəfli peşədir. Çətin olmaqla, ağır olmaqla, amma gerçəkdən şərəfli və bu işi həyata keçirdəndə böyük bir zövq almaqdayıq. Mən özüm bunu sevərək, istəyərək seçdim. Əlbəttə ki, o vaxtki vəziyyətimiz məlum idi. Yeni müstəqil olmuşduq 94-cü ildə Gülhanə Hərbi Tibb Akademiyasına. Siz ilk gedənlərdənsiniz yəni. Hələ 17 yaşım da tamam olmamışdı, 16 yaş yarım idi. İstəyərək getdim amma, yəni ki, evdən tez bir zamanda ayrıldıq. Heç vaxt peşman olmadım, həmişə verdiyim qərarla, əlbəttə ailəm də mənim arxamdaydı, qürur duydum. Və bunun zövqünü hələ də yaşamaqdayam. Və ən gözəli də ki, bizim ölkəmizə xidmət edən, qoruyan zabitlərimizin, gizirlərimizin, yəni əskərlərimizin hamısının sağlamımızın keşindəyik. Burada məsləki bir sənət ixtisas olaraq bir doyum yaşayırıqmı ciddi şəkildə. Çünki çox fərqli-fərqli xəstəliklər görürük. Bəlkə də başqa həkimlərin görmədiyi. Niyə? Çünki bütün kontingent bizə müraciət edir. Ona görə əlbəttə ki, mən ailələrə tövsiyə edirəm bu şərəfli yolda, şərəfli peşədə müraciət etsinlər.
uşaqlar əlbəttə ki istərlərsə, mən bunu həmişə demişəm, məcburiyyət olmaz bu işdə. Bu işdə sevgi olmalı. Sevgi olmalıdır. Bəli. İstək olmalıdır. Onda orada uğurun ardı arası kəsilməyəcək. İstəyirlərsə və ay sadəcə dəstək olsunlar və yollar aç olsun. Tam razıyam sizinlə. Bax sizin evladlarınız əgər istəsələr bu yolu keçsələr bir valideyn olaraq amma düzün tam səmimi. Əlbəttə ki istəyirəm çünki belə deyim kızım 3 yaşımdan bəri hələ də fikrini dəyişdirmədi. Hələ də eyni fikirdədir. Yəni ki mən əlbəttə ki pozitiv istiqamətdə həmişə övladlarıma bu mövzuda dəstək olaram və oluram. Sizlərdə xanım var hərbi həkim. Bəli. Həkimlə. Amma onların işi daha çətindir. Əlbəttə ki. Həm xanım olmaq, həm ana, olmaq, həm yoldaş, həm də ki hərbiçi olmaq. Hərbiçi olmaq. Yəni onların işi bizə görə 1-5 qat daha çətindir. Məncə də. Bəli, çox çətindir. Bax, bu sizə belə bir sual verim də, sizdə də əgər evladlarınız bu yolu keçmək istəsə, ümumiyyətlə sizin tövsiyəniz nə olar? Günah xanım, biraz əvvəl sizin də söylədiyiniz kimi önəmli olan istənilən sənətdə sevgidir. Əgər ki, bir insan, bir fərd durumu anlayaraq bütün sahələrdə çətinliyi var, bir mühəndisin də sahəsində çətinliyi var, bir agronomun da sahəsində bir çətinliklər var, tibdə də buna uyğun olaraq çətinliklər var və əgər bir insan anlaqlı şəkildə bu sənəti sevirsə, bu sənətlə, bu işlə, peşə ilə məşğul olmaq istəyirsə, təbii ki, müsbət ki, başqa bir sahəyə getdiyi halda qeyri-məmnun olacaqsa, təbii ki, sevdiyi sənətlə, peşə ilə məşğul olmaq biz ancaq dəstəkləməliyik. Çox təşəkkür edirəm. Ümumiyyətlə, bizdə cərrahiyyədə belə bir var ki, yəni yaxşı cərrah odur ki, o səhra rejimində da əməliyyat eləyə bilsin. Yəni, bunlar sizlərə aiddir. Yəni ki, hərbi həkim artıq yaxşı cərrahdır. Ümumiyyətlə, avadanlığın sizin işlərinizdə rolu necədir? Ya çox mu fərq yoxdur? Artıq o qədər sizin təcrübəniz var. Bax, bu haqda, avadanlıq haqqında deyərdiniz. Bunu qeyd etmək istəyirəm. Əlbəttə ki, tibbi cərrahiyyə tibbi tibbi cərrahiyyə və terapiya deyə ikiyə ayrılır. Amma hərbidə belə bir şey ki, bizdə terapevtlər də cərrahi işləri bacarırlar. Əlbəttə ki, günümüz tibbində bu tibbi avadanlıqların rolu böyükdür. Həm diagnostikada, həm müalicədə. Əlbəttə, bu hal-hazırda bizim Ali Baş Komandanımızın dəstəyi ilə verdiyi göstərişlə 2013-cü ildə bizim mərkəzimiz açıldı. O böyük bir təntə, 26 yenə ordu günündə. O vaxt bizim Ali Baş Komandanımız dediyi söz buydu. Bütün hərbi tibb sahəsi yeni gənc mütəxəssislər və ən müasir avadanlıqlarla təmin olunmalıdır. Çox gözəl. Və bu əmr doğrultusunda, göstəriş doğrultusunda hal-hazırda bütün hospitallarımız tam komplektləşdirilmiş, ən ağır işə belə, vəziyyətə belə hazır vəziyyətdədir və bu bizim işimizə ciddi şəkildə köməkli göstərməkdə və işimizi asanlaşdırmaqda, diagnostikada bizə köməkli göstərmək və müalicəmizi doğru yolda etməmizə kömək göstərir. Mən sizin həqiqətən bu haqda mənim də məlumatım var. Oftalmologiya bölümü də sizdə. Bilirəm, mənim əməkdaşlarım, kollegalarım orada çalışırlar. Çox bilirəm ki, hər şey yüksək səviyyədə həqiqətən də təhcizat var. Və Səhra Hospitalı haqqında istərdim siz məlumat verəsiniz. Orada şərait necədir? Ümumiyyətlə, siz onunla ora tez-tez mi gedirsiniz? Deməli, vəziyyət belədir. Ümumiyyətlə, müasir hərbi təbabətin son qaydaları bunu təmin etməyə çalışır ki, tibb xidməti ən yüksək səviyyədə döyüş meydanına maksimum yaxın olmalıdır. Bu nə deməkdir? Əgər köhnə sistemə biz nəzər salsaq, tibb xidməti mərhələli şəkildə olmaqla kilometrlərcə uzanırdı. Kənddən rayona, rayondan şəhərə, şəhərdən paytaxta şəkildə uzanırdı. Lakin son Ali Başkomandanın tapışırığına müvafiq olaraq ən son təciz olunmuş hərbi səhra qospitalımız var. Bu qospitalın imkanları olduqca böyüdü. Belə düşünün ki, mərkəzdə yerləşmiş baş klinik qospital bir neçə saat ərzində istənilən istiqamətə çıxaraq orada açılır və bu açılış tibb xidmətini ən yüksək səviyyədə təminini həyata keçirmək imkanlar verir. Kardiocərrahiyyəsindən tutmuş təcili təxirə salınmaz müdaxilələrə qədər. Təbii ki, tibbi yardım təcili təxirə salınmaz və planlı olaraq bölünməkdədir.
belə bir səhərə qospitalları təcili və təxirə salınmaz yardımı ən yüksək səviyyədə göstərilməsinə təmin edir. Avadanlıq belə bir şeydir ki, bunu hər an ala bilərik. Önəmli olan mütəxəssisdir. Əgər ki, bugün bu mütəxəssis varsa, bu qospital varsa, bu xidmət göstərilir. Bunun da davamlılığı vaxtaşırı təlimlərlə həyata keçirilməkdədir. Yəni, biraz əvvəl sizin də söylədiniz, bu səhərə qospitalları, bunlar hər iki vahidlərdir. Yəni, bu xüsusi qurğular üzərində. Mobildir də? Bəli, bəli, mobildir. İstənilən anda tapşırıq verilir, istiqamət təyin olunur, o istiqamətə gedir, bu açılır. Bunun öz açılma qrupu var, bunun öz iş qrupu var, işçi qrupu var. Xidmətin təşkil olmasında məsul şəxslər var və bu təlimlər vaxtaşırı keçirildiyi üçün orduda mütəxəssislərin dəyişməsindən asılı olmayaraq, gedib gəlinlərdən asılı olmayaraq, bu qospital daim döyüş hazırlığında təmin edəcək, tibb xidmətini təmin edəcək şəkildə qalır. Yəni, periodik olaraq bunun təlimləri keçir. Mən təşəkkür edirəm. Əslində, yenə də deyirəm, indi hazırlaşan gənclərin çox böyük şansları var. Mütəxəssis heç xaricə, ölkə xaricindən kənar getmək, artıq bizim öz mütəxəssislərimiz var. Mən çox fəxr edirəm bununla və mən istərdim, siz Gülhanədə olmuşsunuz. Gülhanə Tibb Akademiyasında ixtisaslaşmışsınız və o ixtisaslaşmalar sizlərə nə verdi? Bunu nəzərə almaq lazımdır başda. Gülhanə Hərbi Tibb Akademiyası köklü bir keçmişə sahibdir. Əlbəttə ki, bu Osmanlı İmperiyasını düşünəcək olursaq, oradan gələn bir ənənə və 1898-ci ildə İstanbulda Gülhanə deyilən yerdə, əlbəttə o vaxtı da bizlə müqayisə edərsək, orada da həkim çatışmazlığına bağlı olaraq Almaniyadan dəvət edilən həkimlərin vasitəsi ilə qurulmuş və biz başladığımızda artıq 100 ilə yaxınlaşırdı onun keçmişi və 1998-ci ildə böyük təntənə ilə 100 illiyini qeyd etdik Gülhanənin orada. Əlbəttə ki, orada dünya tibbinin yenilikləri ilə ixtisaslaşmayla, müasir tip necə olmalıdır, sistem necə olmalıdır və sonradan bizdə də o dəyişikliyə gedildi, rezidentura başlandı. Biz bunu daha əvvəlcədən bu işlərlə qarşılaşdıq və diaqnostikanın, müalicənin nə şəkildə həmən müalicəyə başlamamaq, öncə diaqnozu qoymaq və bunun üçün hansı müayinələrdən, çeşidlənmiş müayinələrdən istifadə etmək lazımdır, bunları ciddi şəkildə və biz hələ də xatirimdədir, bizim bir müəllimimiz vardı, Salih Batal adını qeyd etmədən keçməyəcəm. Profesorumuz bizə ilk dərsində dedi ki, siz ömrünüzün axırına qədər oxuyacaqsınız. Biz əvvəlcə sevindik, sonra üzüldük, sonra yenə sevindik alışdıqdan sonra. Yəni, ömür boyu bizə ömrümüzün axına qədər çalışmağı, araşdırmağı, normal həkim, yenilikləri təqib etməyi, bunları tətbiq etməyi öyrətdilər. Dayanmadan oxumaq modu, oxumaq rejimindəyik. Bəli, sizlərdə nə bax nə verdi Gülhanə Tibb Akademiyası? Biraz əvvəl Səməd doktorun söylədiyi kimi, eyni ilə Gülhanə təməli sağlam olan bir tibb ocağıdır, tibb təhsil ocağıdır. Bu baxımdan illərlə oturmuş alqoritmlər var. Təhsil alqoritmləri, müalinə və müalicə alqoritmləri, bunlar daim təkmilləşməkdədir. Şükürlər olsun ki, son 10 ildə yaxındır ki, artıq Azərbaycanda da bu şəkildə gedir təhsil. Bunun artıq bəhrəsini görməkdəyik. Çox daha əvvəlləri, 20 il, 30 il əvvələ qədər tibb universitetindən məzun olub, əlinə diplom aldıqdan sonra artıq mən həkiməm deyə bilərdiysə, müasir təbabət buna izin vermir. Bu nə deməkdir? Diplomu aldıqdan sonra davamlı tibbi təhsil, ki artıq Azərbaycanda da tətbiq olunur, çox sevindirici bir haldır, mütləq şəkildə hər bir mütəxəssisin periodik kurslara, periodik olaraq təlimlərə qatılmasını və müəyyən səviyyəsini daim artırmasını təmin etməkdədir. Bu, olduqca doğru verilmiş qərardır və tibbin günü-gündən daha yüksək səviyyə çıxmasını təmin edən bir qərardır. Bu baxımdan bizim Gülhanə bizdən daha öncə bu addımı atmış və o yolla yetişmiş professor müəllim heyəti var. Buradan yenə də fürsətdən istifadə edib hər birini salamlamaq istəyərdim. Üzərimizdə böyük zəhmətləri var həqiqətən. Biz də öz növbəmizdə bunu davam etməyə çalışırıq. Çalışırıq ki, bizdən sonra gələcək nəsillər bizdən daha püxtələşmiş olsun, daha üst səviyyəli olsun. Ki onların enerjisi, biliyi daha üst olmalıdır. Bu da təbiətin qanunudur. Ümid varıq ki, bu belə də davam edəcək.
Çox təşəkkür edirəm. Əslində, sizlərlə söhbət etdikdə çox sevindim sizlərlə tanış olmağıma, sizlərlə fəxr eləyirik və ağlımdan belə bir fikir gəldi ki, arzu gəldi ki, inşallah biz elə Zəfər bayramını bir görüşək, onu qeyd eləyək və çox yaxında olmağına çox arzu edirək, çox inanırıq buna. Siz mülki insanlara da baxırsınız da, yəni orada bir məhdudiyyət yoxdur da sizdə? Orada heç bir məhdudiyyət yoxdur. Yenə, deyəcəm, bizim mərkəz hərbi qospital açıldığı vaxt Ali Baş Komandanımızın dediyi sözlər buydu. Bu sadəcə hərbi kontingentə deyil, Azərbaycan hər bir vətəndaşına xidmət edəcək və verilən əmirlər doğrultusunda biz orada mülki şəxslərə də xidmətimizi göstəririk. Amma biraz əvvəl Elnur Həkimin qeyd etdiyi kimi hərbiçilər öncəlikli olaraq baxılır. Hal-hazırda bu xidməti göstərə bilmirik, bu virus pandemiya səbəbinə görə. İnşallah qurtardıqdan sonra yenə o xidmətimiz bərpa olunacaq. Çox təşəkkür edirəm. Əslində, vaxtımız çox azalır. Çox maraqlı söhbət edirəm, vaxtın necə axdığını görmürük. Elnur doktor, belə bir sual verim. Ümumiyyətlə, bax, sizin əvvəlki hərbi xidmət keçdiyiniz dövrdə, indiki hərbi xidmət dövründə olan fərqi qısa olaraq bir xarakterizə edərdiniz? Öncəliklə bunu söyləyim. Biraz əvvəl biz o arada da qısa söhbət apardıq Səməd doktorla. Bu günü gündən, il ildən hər şey dəyişir müsbət yöndə. Bu, Cənab Ali Başkomandanımızın bilavasitə rəhbərliyi nəticəsindədir. Bu işlərə nəzarəti nəticəsindədir. Bildiyiniz kimi, Azərbaycanın büdcəsinin böyük bir məsələsi məhz hərbi, böyük bir payı məhz hərbi məsələlərə ayrılmaqdadır. Və bu, sözsüz ki, tip xidmətinə də təsirsiz ötüşmür sözün müsbət halında. Kadrların yetişdirilməsi, təminat, təcizat il-ildən daha fərqlidir. Bu, bizim göstərdiyimiz tip xidmətinin yelpazəsində də özünü göstərməkdədir, hiss olunmaqdadır. Biraz əvvəl sizə söylədiyim kimi, bizim artıq patientləri xaricə göndərmək ehtiyacımız yoxdur. Bu da bizim imkanların daha geniş olmağından irəli gəlir. Biraz əvvəl söylədiyim kimi, regionun öndə gedən tip müəssisələrindən biridir. Bu da məhz inkişafın göstəricisidir. Hər halda düşünürəm ki, illər keçdikcə daha üst səviyyələrə çıxmaq arzusundayıq ki, tip dayanmır bildiyiniz kimi. Biz bugün ən ali nöqtədəyi heç vaxt deyə bilmərik, çünki bu davamlı bir prosesdir, bu proses dayanmayan bir prosesdir və ümidvaram ki, olduğu kimi biz irəliyəcəyik, bu istiqamətdə hələ də irəliyəcəyik. Çox təşəkkür edirəm. Səməd doktor, qısa olaraq, bax, siz o vaxt ki, o hərbi vaxtdan indiki fərqi? Əlbəttə ki, müqayisə desək biraz şey olur, yəni ki, fərqli olur. Yəni ki, müqayisə o vaxt ki, inkişaf etməkdə olan dövlət idik. Bir çox ehtiyaclarımız vardı, amma şükürlər olsun ki, indi o ehtiyaclar ciddi şəkildə həll olunmuş səviyyədə və yüksək səviyyədə təhsis olunmuş səviyyədəyik və belə ki, müqayisə olunacaq səviyyədə deyil köhnə ilə, əvvəlki ilə indiki və əlbəttə ki, həmişə irəliyə doğru addımlamalıyıq, əlimizdə olanlarla yetinməyəcək, daha da yenilikləri tətbiq edəcək və özümüzdən sonra gələnləri də yetişdirməliyik ki, daha da zirvələri fəth edə bilək. Çox təşəkkür edirəm gəldiyinizə görə, bax bu özəl gündə. Hörmət tamaşaçılar, qonaqlarımız Silahlı Qüvvələrin Baş Klinik Hospitalının otolaringologiya bölməsinin rəisi, tibbi xidməti polkovnik leytinan doktor Elnur Əkbərov və Silahlı Qüvvələr Baş Klinik Hospitalının kardiologiya bölməsinin rəisi, tibbi xidməti polkovnik leytinantı doktor Səməd Səmədli idi. Bir daha 26 iyun Silahlı Qüvvələr günü münasibəti ilə bütün əskərlərimizi, zabitlərimizi, gizirləri, hər kəsi təbrik edirik və sizlərə bu şərəfli yolda, peşənizdə uğurlar arzu edirik. Təşəkkür edirəm. Qiymə görə Mango Mağazalar Şəbəkə təşəkkür edirəm və bugünə özəl olaraq bizim musiqili qonağımız var. Məhz sizlər üçün bizim qonağımız, gözəl müğənnimiz Samira xanımı mən dəvət edirəm. Təşəkkür edirəm həm də bizim studiyaya gəldiyi üçün, öz musiqi töhfəsi üçün. Hər vaxtınız xeyr olsun. Xoş gəlmiş. Hər vaxtınız xeyr olsun. Təbrik edirəm bütün zabit əskərlərimizi. Allah onları qorusun. Allah Azərbaycanımızı qorusun. Amin. Allah var eləsin hər birini. Çiğnidat.
özü xoş sifət gəldi əskərliyə sıra bir Əhməd ilk gündən hissədə qazandı hörmət ilk gündən tanındı sıra bir Əhməd qalmır dostlarından qalmır geri qorxmur görəndə çətinlikləri hər gün eləyir vətənə xidmət bax belə oğlandı sıra bir Əhməd qalmır dostlarından qalmır geri qorxmur görəndə çətinlikləri hər gün eləyir vətənə xidmət bax belə oğlandı sıra bir Əhməd Çekmesin.